Frank Walter Steinmeier bundan əvvəl kansler Angela Merkel'dən Nazirlər Kabinetinin yeni tərkibi formalaşdırılana dək hökumət başçısı vəzifəsini icra etməyi xahiş edib. Nazirlər Kabinetinin yeni tərkibinin formalaşdırılmasının bir neçə həftə çəkəcəyi bildirilir. Qeyd edək ki, 19-cu çağırış Bundestagın ötən gün keçirilmiş birinci iclasında sabiq maliyyə naziri Wolfgang Schäuble parlamentin prezidenti seçilib.